Uşaqlar, sizcə onlar gələcəklər? Əli, bu nə sözdür? Əlbəttə gələcəklər. Çünki biz onlara, onlar da bizə inanırlar. Əminsiz? Əlbəttə, onlar bizi yaxşı tanıyırlar. Əli, müasir Azərbaycan gəncləri kompleks, azad və sərhədsiz gənclərdir. Həm də ki, özlərinə və bacarıqlarına çox güvənirlər. Onda səbirsizliklə gözləyirəm. Uşaqlar, məncə buna ehtiyac yoxdur, çünki onlar artıq buradadırlar. Maç, həftə 2-5 gün. Gənclər və İdman Nazirliyi və Azərbaycan Televiziyasının birgə layihəsi.